Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Bugün bizim qonağımız ekstrasiyonist Nadim Əlixanovdur. Mənim onunla yenidən görüşməyimə səbəb isə verdiyi proqnozlar və bu proqnozların düzgün çıxmasıdır. Hansı ki, bu proqnozlara daxil idi 2019-20-ci illərdə söylədiyi vətən müharibəsinin başlaması, eyni zamanda bu müharibənin Azərbaycanın qalibiyyəti ilə bitməsi, dünyada və eyni zamanda Azərbaycanda baş verəcək təbiət hadisələri ki, son zamanlarda həm ölkəmizdə, həm ölkə xaricində yeraltı təkanları oldu, Türkiyədə böyük bir yanğın faciəsi oldu və sonuncu diqqətimi çəkən isə onun sosial şəbəkə hesabından paylaşdığı Qaraheybət faciəsi ilə bağlı verdiyi proqnozu idi. Düzdür, tam olaraq bu proqnozu o, helikopter qəzası baş verəcək deyə deməmişdi. Sadəcə olaraq demişdi ki, yaxın bir zamanda çox tanınmış insanların ölüm xəbərini eşidəcək və çox təəssüf ki, bu hadisə baş verdi. Məhz bu səbəbdən də mən Nadim bəyin qonağıyam və əminəm ki, siz, mənə olduğu kimi sizə də maraqlıdır ki, 2022-ci ildə Azərbaycanı və dünyanı nələr gözləyir? Odur ki, mövzuya başlayaq. Xoş görürük Nadim bəy. Xoş gəlmişsiniz, xoş gününüz olsun. Nadim bəy, elə bir başa suala keçək. 2022-ci ildə Azərbaycanda nələr baş verəcək? Səbəbi konkret, Kanal 13 tutduğunuz düzgün mövqəyə görə təşəkkür bildirirəm. Mən izləyirəm Kanal 13-ü. Qısa konkret, bu ilin, 2022-ci ilin proqnozlarıyla başlayıb demək istəyirəm. Koronavirus var. Bu dəqiqə əvvəlkindən də çoxdur, əvvəlkindən də can çox aparır. Və bu, dünya savaşı başlayıb, dünya savaşı başına qarışana qədər, gündəmi dünya savaş və dünyada baş verən başqa təbii fəlakətlər bizim başımız ona qarışana qədər koronavirus mövzu olacaq. Amma koronavirus yenə də can alıb davam edəcək, bu qədərməyəcək. Amma təbii fəlakətlər bir yandan çox olacağı bir il olacaq. Ya getdikcə bundan sonraki gələn illər daha da çox təbii fəlakətlər baş verəcək. Dünyanın məsəl üçün 100%-dən 40%, 30% ölkələri düzdür, ölkələrdə çağınışma, mitinglər olublar. Amma 2022-ci ildə elə bir abhava olacaq ki, çünki mən bu ili başlayanda təbii fəlakətlər ili adlandırmışdım sırf olaraq. 2021-ci il. Bəli, mənim proqnozlarım da var. Amma 2020-ci il savaş ili adlandırmışdım, Qarabağ müharibəsi, 2019-da bunu müzahibə verəndə. Neysə, bunlar baş verdi, siz də bunu yəqin ki, araşdıra bilirsiniz. Amma sözümün mənası odur ki, 2020-ci ildə bütün dünya təbii fəlakətlər baş alıb getdi. Amerika, Rusiya, meşə yanğın, Türkiyə. Bizim millətimin bir xüsusiyyəti var. Burada bir şey baş verəndə, görəndə, aa, deyirlər. Neysə, bu dünyada araşdırsa var. Bir də bir şey demək istəyirəm. Bizim həm bir də bir millətimin bir xüsusiyyəti var. Kürsəlçilər, nə bilim, türklər, nürtələr, nəsə danışanda başqa bir adamlar. Ha, onlara belə şiirlilər, filan adamlar deyib. 2015-12-ci illərdə Nadimin dediyi proqnozlar bugün baş verəndə deyən yoxdur. Nəsə, bunu prosto nəyə görə xatırladıram? Bəzi baxan insanlar deyəcək ki, biz də görürük də bugün. Çünki insan mənə baxanda deyəcək ki, bu dediyi proqnozlara görə biz də bugün bilirik də savaş olacaq, orada Ukrayna qarışır filan. Elə deyil. Hər zaman bu söhbətlər gedib neçə illərdir. Amma savaşın hələ ki, konkret başladığı ya ili diriyib, ya da ki, deyən var, ya da bilən var. Araşdırmacılar deyə-deyə gedir. Siz elə sosial şəbəkə çıxışlarınızda daima deyirsiniz ki, 3-cü dünya müharibəsi yaxınlaşır, ölkələr artıq buna hazırdır. Sizcə 3-cü dünya müharibəsinin başlamasına səbəb nə olacaq? 3-cü dünya müharibəsi mən 2013-cü ildən dediyim başla 2013-cü ildə verdiyi proqnozlardan ucu başlayaraq kimi bugünkü günə qədər 2020-ci ildə artıq koronavirus dünya müharibəsi başlandı. O da bir soyuq silahdır, gözə görünməyən. Millətin bir xüsusiyyəti var. Gözə görən silah bir partlayış, bir ölüm olanda qorxuya düşür. Gözə görməyən bir şey olanda, ölüm aparanda sanki bunlara çatmır.
təsəvvürlük ki, Qaraqola nə qədər adam var? Bizim müharibədə rəhmətə gedəndən 2 qat, 3 qat demək olar şəhidlərdən çox koronavirus apardı. Yəni buna baxan, buna gözləyən, buna konkret bir şeylərin yoxdur. Bir-iki dənə tədbir qururlar. Heç bu dünya səviyyəsində bunu yaradılmış soyuq silah və dünya müharibəsinin görünməyən bir tərəfidir. Əslində müharibə gedir 2020-dən. Amma 2022-ci ilə iki dənə büyük ölkələrin maraqlarının üstündə. Bax, indi hal-hazırda Ukraynadan, Rusiyadan söhbət gedir. Hər kəs ondan danışır. Ukrayna-Rusiya münasibətləri gərgindir. Digər tərəfdən də ABŞ deyir ki, əgər Rusiya Ukraynaya hücum eləsə, çox ciddi sanksiyalar əl atacaq. Yəni, bu da onu göstərir ki, eyni zamanda Rusiyanın Amerika ilə münasibətləri də gərginləşir. Lamiya xanım, sizə bir şey deyim də, vəbşədə dünya hər ölkənin, hər bir rayonun idarə, hər bir evin idarə elədiyi başçı olan kimi dünyanın da bir başçısı var idarə edən. Bizə elə gəlirlər, biz onu görə bilmirik. Biz çoxları deyirik, Allahın əlində də Allah hər şey. Allah bizi yaradıb da, Allah bir təbiyyətdir, yaranmışıq yaradıblar. Necə olur ki, bu Allah, gözəl bir Allah masonlara, dünya idarə edən insanlara belə şərait yaratsınlar ki, onlar yesin, keyf eləsin, nə bilim, nəsə eləsin, qara cəmaat ölür. Ölən nəsə olan ancaq qara cəmaat olur. İndi kimlərsə hədislərin, ənzadla, dini xadimlər çox bilmiş kimi aparan, əsasən də dini cəryanların başında duranların yazdığı kitablarında və onların, belə deyim, bu şey bütün dinlərdən gedir də söhbət dünyada. İstədiyi oyunlar qurmaq istəyən, həm dini üzrə, həm nə bilim, neft üzrə, həm nə bilim, nə bütün bu qlobal insanları idarə edən birjalar, qlobal şeylər üzərində dünya idarə edənlər bir şeylər yaradırlar insanlara inandırmaq üçün. Mən burada Rusiya, Amerika və ya hər hansı bir ölkələrin savaşı kimi işte bugünkü gün analizlərində görmürəm. Yəni vaxt var idi hiss eləmişdim ki, dünya savaşa yaxınlaşır, kimlər nə olacağını bilmirdim. Amma bugün üzüb onu görünən hala gələndə bir araşdırmacı kimi, bir psixoloq, bir politoloqlar dediyi kimi mən də bugün araşdırıb tutaq ki, bir şey deyə bilərəm. Sualımı konkretləşdirim. Bax, Ukrayna xüsusi xidmət orqanları və ABŞ-ın xüsusi xidmət orqanları belə bir xəbər yaydı ki, Rusiya yanvar ayında Ukraynaya hücum planlaşdırır. Bəs buna bağlı nəsə görürsünüzmü? Doğrudan belə bir plan varmı? Rusiya hərəkətə keçməyi düşünürmü? Yoxsa sadəcə olaraq hədə qorxudur? Gərçi Rusiya deyir ki, belə bir planımız yoxdur, biz heç də hücum planlaşdırmırıq. Lamiyə xanım, deyirlər, o külək olur ki, deyir, dağıntılar baş verir və ya deyir ki, nəsə var ki, onun üstü çıxmaz. Putindən bu yaxınlarda Biden video konferansı elədilər, mən baxdım ona. Bunlar hamısı bir yerdən idarə edənlərin verdiyi qərarları sadəcə olaraq millətə başqa cür soxuşdurur. İfadəmə görə üzr istəyirəm, biraz belə çıxırlar sözün, yəni ki, o atalar sözündə belə. Hə. Yəni millətə belə biraz şey eləyirlər də, görüntü verirlər əslində. Bilirsiniz nəcədir? Dünyada bir şey var. Pul, neft, qızıl, bütün dəyərləri onların öz əlindədir. Nə ürəyini istəyir, o dəyərini salacaq birjalarda aşağı, olacaq heç, qızıl da olacaq heç daş qiymətinə, neft də, yəni uzun sözünün qısası, insan çoxdur, texnologiya həddindən artıq çox inkişaf edib, insan azaltmaqdan ötürü ikidir, bu ümür billah həmişə olur. Yəni, belə başa düşdüm ki, doğrudan da ABŞ-ın və Ukraynanın xüsusi xidmət orqanlarının verdiyi proqnoz düzdür. Yox, bu milləti hazırlaşdırır güya yanvarda. Yəni, təxribat yönlü bir şey olacaq. Hələ ki, müharibə bu yaxın 1-2 aya demərəm gözləyir. Amma toqquşmalar deyir və ona oxşayan hərəkətlər edəcək. Amma ən böyük savaş mən sizə deyim, hardan başlayacaq. Aha. Bir Afqanistan, Hindistan görəcəksiniz. O, Afrika, Hindistan, o oralarla Pakistanla. O arada böyük savaş başlayacaq. Bir də bu bizim bölgədə, İran üzərində, o deyəsək Taliban. Taliban da özü də şeyin proyektidir, Amerika proyektidir. İndi bunu, bugünkü gün biz bunu görürük də. Necə olur, bir anda, eyni anda bütün ölkələr bir-birinə qartlara oyanıb. Oradan Yunanistan, Türkiyə. Bu yaxınlarda Yunanla Türkiyənin arasında savaş olur.
En birinci mən bəlkə də Ukraynadan da əvvəl Türkiyə üzərində, Yunan üzərində dərdim bir savaş başlayacaq. Hal-hazırda bugün Ukraynadan danışır mı? Rusiyadan danışır. Mən düşünürəm ki, burada ondan əvvəl bəlkə də Türkiyə-Yunan arasında. Bax, bu dəqiqə sakitdirmi? Heç bir politolog ondan danışmır. Məncə orada əvvəl çox. Elə Türkiyə mövzusuna toxunmuşkən, elə söhbətimizi də Türkiyə ilə davam eləyək. Türkiyədə vəziyyət olduqca gərgindir, iqtisadi durum gərgindir. Hətta sosial şəbəkələrdə insanların çörək növbəsinə düzülməsini əks etdirən foto görüntülər də var idi. Türkiyə pulunun ölməsi, dolar qarşılığında dəyərini itirməsi demək olar ki, qismən də olsa, tam deməyim, Türkiyə iqtisadiyyatını çöktürmüş durumdadır. Nə görürsünüz Türkiyə ilə bağlı? Dirçələcəkmi, özünü yenidən doğrulda biləcəkmi Türkiyə lirası? Yoxsa əksinə, dəyər itirək də gedəcək? Bax, mən yenə də analiz və hisslərimi qolaraq deyirəm. Əgər bu proseslər başlayıbsa, bütün dünyada başlayıb. Yəni, bir yerdə savaş başlayıb, bir yerdə ərazi bölgüsü, bir yerdə mitinglər. Biz prosto bu, o bir Baltika ölkələri və ya Avropa və ya Amerika yanda ölkələrdə olan iqtisadi durumlardan bizə qədər çatmır deyə məlumat. Biz elə bilirik ki, orada sakitdir. Bir yerdə təbii fəlakətlər, bir yerdə vulkanlar, bir yerdə nə bilim, pul, dünya çalxalanır. Sadəcə bizim efirlər, mətbuat, media orqanları bu dünyada baş verən o qədər şeylərdən danışmırlar. Çünki yetərincə bizim özümüzdə bu dəqiq problemlər var deyə. Bir də sosial şəbəkələrdə millətin başı qatmaq üçün əsasında cavanların diç-ki şeylərə çox şey, şərait yaradırlar. Nəsə sizi yaman qıcıqlandır bu sosial şəbəkələrdə gedən o videolar mı deyil, insanların çəkdiyi? Bunun özü də belə dünyacasına, bəli, mason siyasətidir. Dünya idarə edən siyasətidir ki, çöldə baş verən hal-hazırda Quran oyunlardan baş açılmasın deyə TikTok, Instagram, bu kimi sosial şəbəkələrdə yarışlar hətta pul qazanması üçün bir-birlə yarış. Əsasən də bu cavanların bir dənə bədbaxtçılığı odur ki, bu dəqiqə efirlərdə ancaq sözü düzü deyən ya asaqqala, ya nə bilim, oxumuş bir adama, ya kitab oxuyan, bunlar yoxdur. Gündə bir adam bir dənə gec video çəkir, onlara baxmanın vaxtı gedir. Və fikirləri də, xarakterləri də ona uyğun olaraq özü formalaşır. 2022-ci il, bax, məndən kimlərsə oğurlayar, sabah deyər ki, mən də demişdir, nə bilim, zombiləşmə, konkret bunu yadımda saxlayam, zombiləşmə il olacaq. Milləti konkret, agresiv zombiləşdirəcək. Millət ucə heç kimi düşünə bilməyən bir vəziyyət gəlir. Söhbət Azərbaycandan getmir, o şey dünyadan gedir. Dünyada insanlar zombiləşəcək. Bir yerə zombiləşmiş insanlar da üç tərəfə bölünür. Birilər harası gizli bir yerlərdə gedib özünün başını qorumaq. Ən çoxu da 70% insanlar böyüklərə əsəb, nervi, aclıq, bunlarla mitinglər. Dünya özü bir mitinglər bürüyəcək. Və bunların da siyasətin başında duran liderləri, ölkə başçıları və ya masonun özlərin siyasətinə qulaq asan adamlar bir-biri ilə ölkələr dalaşaraq, təbii ki, informasiya, çünki özləri təhlükəsizliyi altındadır, onlara nə? Savaşlara gətirəcək, dünya savaşa gətirib çıxardacaq. Bu, 2022-ci ilin görünən konkret hal olacaq ki, bəli, biz dünya savaşına artıq nöqtəni basmış olacaq. Aydındır. Qaydaqan Azərbaycana, son vaxtlar Azərbaycanın gündəmini siyasi məhbus məsələləri tutur. Daha dəqiq desəm, hal-hazırda həbsdə olan AXÇP üzvü keçmiş Qədəbəyin icra başçısı Salih Rüstəmovun durumu. Bildiyiniz kimi artıq bir aydan artıqdır ki, o acılı aksiyası keçirir. Həkimlər onun vəziyyətinin son dərəcədə ağır olduğunu deyir. Mənə maraqlıdır, siz onun gələcək tarihi ilə bağlı nə görürsünüz? Azadlığa çıxacaq mı? Mən Salih bəyi düzdür bir neçə dənə sosial şəbəkələrdə görmüşəm bu yaxın günlərdə acılı keçirdiyimi. Bizim prezidentimiz cənab İlham Əliyev çox belə ürəyi belə şeylərə pis baxan adam deyil. Yəni ki, yumuşaq adamdır düşünürəm. Yəni mən inanmıram ki, onun ölümünə qədər gətirib çıxarır. Ona tezliklə xəbər çatacaq. Bəlkə bəzi qurumlar kimlərsə ona hələ ki xəbər çatdırmayıb, bilmir. Düşünürəm ki, ona tezliklə xəbər çatacaq. Bir neçə ay ərzindəmi, həftəmi, günmi ərzində ona qərar verəcək, onu inandıracaqlar ki,
2022-ci ildə onu azadlıqda görürsünüz? 2022-ci ildə onu azadlıqda görürəm. Hətta bir dənə jurnalist var idi, Afqan Muxtarlı idi. Yox, Afqan Muxtarlı azadlıqda belə. Siz onun azadlığa çıxmasına bağlı proqnoz verin. Hal-hazırda... Hətta hələ insanı onun çıxacağını demişdim. Bəli, hal-hazırda həbsdə olan jurnalist, səhv etmirəmsə, Afqan Sadıqovdur. O arvada da bütün gün jurnalist gedir, şey edir. Onu azadlıqda görürsünüz. Bəli, onu da 2022-ci ildə azadlıqda görürəm. Bəs, amma 2020-ci ilin sonlarına yaxın görürüm onu azadlıqda. Əfqanı. Bəli. Allah bütün siyasi məhbuslarımızın qapısını açsın. Salih bəyi qoymazlar onlar, Allah uzaq eləsin, hər hansı qaranlıq bir şey yaşasın. Yəni, mənə hələ gəlir ki, tezliklə nə qədər xəstə olsa da, hər hansı bir pis duruma da düşsə də onu həkimlər qutaracaq o pis vəziyyətdən. Və dərhal onu ən pis halda əvvəl balinsaya, sonra biraz da saxlayacaq içəridə. Ki, yəni ki, siz dirəşirsiniz, biz bıraxırıq, deyəcəklər. Yəni, mənə belə çıxı, bəzi insanlar deyir ki, yəni siz dirəşirsiniz, biz həmişə siz dirəşəndə güya bıraxmalıyıq mı? Biz bıraxmarıq kimi şey verəcəklər. Görüntü. Amma bir neçə aya ondan sonra əf olacaq, yəni nəsə bıraxacaqlar. Gürcistan keçmiş prezidenti Mikhail Saakashvili bilirsiniz, həbsdədir, artıq uzun müddət o da acılı aksiyası keçirdi, düzü dayandırıb artıq aksiyanı. Ancaq hal-hazırda həbsdədir və Gürcistan hökuməti onu azadlığa buraxmağı düşünmür. Onun təmini necə görürsünüz? Mən Mikhail Saakashvili barədə keçən dəfə demişdim ki, onu balinsiyaya köçürdəcəklər. O baş verdi artıq, mənim proqnozlarda var idi. Amma Saakashvili rahatlığıyla bu dövlət ala çıxdı deyə çıxartmayacaq. Bu Saakashvili üçün bəlkə də öz kariyerasında ən çətin olan bir dönəm olacaq. Ukraynada orada-burada istədikləri nail olmuşdu da o. Amma yenə də Saakashvilidir o. Sonuc olaraq Dünya Savaşının başlanan bir ərəfəsində Gürcüstanda mitinglər daha çox olacaq, daha çox alovlanacaq, bir bunt yaranacaq. Yəni o qalxmış millət Gürcüstanı qarışdıracaq bir-birinə, yəni bir güclə onu çıxardacaq. Hələ bir ki, struktur dəyişəcək və sonra onu çıxardacaq. Gürcüstan hökumətində? Hökumətində bir struktur dəyişəcək, alovlanacaq, mitinglər çox olur. Mən dedim axı. Üzümüzə gələn ildə mi baş verəcək bu hadisələr? 2022-ci il dünya üzrə Rusiya istər, Polşa, Belarusiya, Ukrayna, Gürcüstan, Ermənistan, Avropa, Fransanın, nə bilim, İtaliya, yəni, hər tərəf qarışacaq. Hər yer mitinglər aqressiya olacaq. O zamanında Gürcüstanın prezidenti də o tərkibin hissəsi olaraq Gürcüstanda baş verən böyük mitinglərin içində məncə o yəni insanlar Saakashvilinin azadlığına qoşulur. Özlərini, bəli, gedərək onları sanki o insanlar qalxacaq böyük mitinglər, böyük Avropanın təbii ki, Amerikanın dəstəyi ilə bəli onu çıxardacaq. Ən belə pis halda ola bilər ki, onu Ukraynanın vətəndaşı da demirlər. Desinlər ki, çıxın, mən deport edirəm, çıx get. Yəni, bu hökumət bunu etmək istəyəcək hal-hazırda Saakashvilini göndərsin, təzədən ona deport kimi şərait yaratsın ki, yəni ki, mən sizə təhvil verirəm Ukrayna, sənin vətəndaşı kimi, belə oyun. Amma o oyundan qutarmayacaq. Yenə də Gürcüstanda bu alovlar, buntlar daha çox olacaq. Polibomu Gürcüstan hökumətin 2 ili heç ömürü qalmayıb hal-hazırda hökumətin dəyişəcək. Bəs Ermənistanla bağlı nə deyə bilərsiniz? Çünki bilirsiniz, Ermənistanda da vəziyyət çox gərgindir. Artıq Paşinyanın əleyhdarları, daha çox nəinki tərəfdarları, yəni orada nə görürsünüz? Siyasi durum orada necə olacaq? Mən o barədə öz sosial şəbəkədə, Instagram səhifədə mən dəfələrlə demişəm, Paşinyan özü həm Rusiya, həm Avropanın özünün istədiyi oyun qurmaqdan ötürü lazım müddətində gətirib qoyulmuş bir figurdur. Hansı figur? Qarabağ savaşında bizim cənab prezidentimiz siyasətə güclüdür də dünya üzərində öz, yəni ki, 30 il ərzində o düşünürdülər ki, necə o torpaqları alır. O torpaq almaq savaşla yox, o beynəlxalq əlaqələrdə kimlərdənsə danışıqlar aparmalı idi. Mən elə düşünürəm. Yəni, bunun nəticəsində Ermənistanda o Kaçeryan, Sarkasyan, o cür figurları olan müddətində torpaq qayıtsın olmamalı idi. Ona görə də orada o çevrilişlər hamısı bilərəkdən eləyərək gətirmişdilər Paşinyanı və o gələndən sonra bu başladı. Bu bir proyektin tərkib hissəsi idi. Bəli, bu tərkib hissəsi Zəngəzurun dəhlizi açılacaq biz inşallah. Bunlar baş verəcək. Bu rahatlıqla yenə də baş verməyəcək. Bir gərginlik, təzədən toqquşma, təzədən bir müharibə apavalı və
Paşinyan oca istər və ya istəməz millət aqressivləşəcək bu ölümlərdən, baş verən Ermənistanın durumundan və dəyişiklik kaçılmazdı, bəli. Yəni Paşinyan vəzifədən gedəcək. Amma iş orasındadır ki, Paşinyanı gedib Rusiya yönünü köçür, yəni keçirmək istəyəcək. Amma millət bizim millət belədir də, milləti başında kim nə durursa onu döndərmək olur da. İndi başında da od güclər dayanıb deyə, amma Amerika, Avropa inanmıram ki, Rusiya yönlü təzədən ora adamları gətirib ona versinlər o gücü. İnanmıram. Yenə də orada Avropa yönlü adamlar ələ alacaq. Bir başı yenə də deyirəm, bundan sonra baş verəcək hökumət dəyişikliklərdə olan mitinglər adi getməyəcək. Nədim bəy, yenidən qayıdaq Azərbaycana. 2022-ci ildə Azərbaycanda iqtisadi, siyasi baxımdan nə kimi dəyişikliklər olacaq? Çünki siz hər zaman proqnozlarınızda ciddi siyasi figurların ya həbsini, ya vəzifədən getməsindən bağlı proqnozlar verirdiniz. Yəni, 2022-ci ildə belə bir şeylər baş verəcəkmi? Kimlərsə həbsə, kimlərsə vəzifədən, kimlərsə həbsə gedib, kimlərsə də vəzifəsindən gedəcəkmi? Belə bir şeylər olacaqmı? Bəli, Azərbaycanda 2022-ci ildə 2 və ya 3 ciddi siyasi figur, ciddi tanınmış, belə öz bir yükü olan ya xəstəlikdən, ya nədənsə rəhmətə gedəcək. Əsas da biraz yaşı olanlardan gedir söhbət. Yəni, Azərbaycan üçün siyasətdə ən önəmli olan figurlardan ya 2, ya 3 adam rəhmətə gedir. Bəlkə də çox da ola bilər. Yəni, söhbət adi deputatdan zaddan getmir. Ya vaxtı ilə nazir işləmiş, ya indi nədir nazir vəzifədə işləyən, ciddi 3 dənə figur gedəcək. Biri də onlar içində xanım olacaq, onun kim olduğunu da mənim gözümə gəlir. 80-dən çox yaşı var, o yaşa görə demirəm, ama bəlkə 2022-də ölməyəcək o adam, bəlkə 2020. Yəni o yüzdən mən elə hiss edirəm, həm o adam deputat olub, həm tanınmış bir şəxsdir, neysə. Dünyasını dəyişəcək. O olacaq və bir iki dənə də başqa adamlar. Ciddi Azərbaycanda siyasi figurlarında işləmiş, siyasi güclərində olan tanınmış şəxslərdən rəhmətə gedənlər hiss edirəm. Bəs həbslər necə? Və bir çox həbsləri davam edəcək, bəli, həbslər davam edəcək. Və dedim axı, dünya mitinglər bürüyəcək. Və bizdə də hansısa kənar güclərin əli ilə çalışacaqlar bu kimi şeylər eləməyə. Kimlər ki, o şeylərin başında durub, onlar ki, eləmək istəyəcək ölkə içində qarışdırır, onların çoxlu adamların tutulmaları baş verəcək. Bəli, bizdə də çoxlu figurların həm rəhmətə getməsi, həm də həbsləri olacaq bu ildə. Vəbşi, çox qarışan bir dünya tərkibindən gedən prosesdən bizə də birazdan, azdan, çoxdan pay düşəcək. Bəli, çünki bu dünyada, bu regionda baş verən şey dünya güclərin əlindən eləyir. İstər-istəməz bizə də bu toxunmadan getməyəcək. Və ha belə təzədən mən bunu demək istəyirəm, üzr istəyirəm, hər kəs bunu işitsin. Dünyada baş verən, hal-hazırda dünyada baş verən bu prosesləri dünya müharibəyə doğru aparıb getirməlidir. Və yenə də deyirəm, dünya müharibə əvvəl daxilində olan böyük mitinglərdən başlayacaq və iki ölkələrin arasında olan proseslərdən başlayacaq və aqressiyalı dolu bir il, dedim, zombiləşmiş millətin. Bir tərəfdən sosial şəbəkələrdə gic-gic yarışlar, insanlar, bir tərəfdən də siyasətdə ölümlər və ha belə böyük terrorlar ilə olacaq. Mən bax bunu deyim, böyük stadionlarda, konsertlərdə, mitinglərdə böyük partlatmalar, partlamalar olacaq. Ha belə dajə liderləri, bəzi ölkələrin liderləri qədər ola bilər suiqəstə uğrayacaq. Bunu görəcəyik biz 2022-ci illərin içində.